Dostlar, herkesi yeniden hoş gördük. Bildiğimiz kimi benim evveller, yani ki kompüterde olan oyunlarda, daha doğrusu online oyun ve yoxud da belə oyunlarda FPS'imizi artırmaqda benim bir çox videolarım var. Yani ki FPS'i artırmaq, kompüteri gücləndirmək. Ama bugünkü videoda biz sizinle online, yani nəzərinizə çatdım, yalnız online oyunlarda bu dəfə kompüterdəki olan FPS'i artırmayacağıq, internetin FPS'ini, yəni ki lag'ı, başqa dinləndisi teleporting deyilən bir şey var, onu biz online oyunlarda setimizdən, yəni internetimizdən aradan qaldıracağıq. Və başlayaq artıq işimizə. Birinci növbədə daxil olur Buzka. Bura yazırıq regedit. Regedit yazdıq və artıq bizdə burada bölməcik gəlir. Və qarşınıza bu cür bir şey çıxacaq. Neynirik? HK Local Machine. İki dəfə bura basırıq. Sonra sistem. İki dəfə bura basırıq sistemə. Current Control Set. Bura daxil oluruq. Servislər daxil olduq. Və burada aşağı gəlirik. TCP HP. TCP IP yəni. Daha doğrusu TCP IP adlı papkanı burada aktarım ve bu cür görürsünüz kiçik hərflərlə yazılıb TCP IP. Burada daxil oluruq. Parametrlər, interfeyslər və sizdə bu cür belə bir mənzərə qarşınıza gəlib çıxacaq. Ola bilsin sizdə məndəkindən fərqli olacaq. Yəni burada 3 tane papka ola bilər sizdə. Yalnız mən girdiyim yerə girin. Görürsünüz burada T1, T2 yazılıb. Sizdə də o papkanı aktarsa, orada T1, T2 yazılıbsa aşağıda. Yəni ki, uyğunlaşdırın buradakı yazılarını, sizin kompüterinizdə olan yazıları. Və bu cür bu papkaya daxil oluruq. Nə edirik? THCP, DHCP IP address. Görürsünüz, bura Mişkanın sol knopkasının belə şey, sonunda, yəni sol knopkasını basır və bura IP adresinizi yazırsınız. Əgər bilmirsinizsə IP adresiniz nəsədir sizdə, onu asan şəkildə indi yoxlayacağıq. Daxil oluruq yenidən Puska və bu dəfə biz sizin IP adresinizi yoxlayırıq. Yazırıq cmd.exe. Daxil olduq. Bura yazılır bu bölməcik. Gördüyünüz kimi yanır sönür burada nöqtə işarəsi. Bura yazırıq IP config və enter düyməsini basırıq. IPv4 adres görürsünüz 192.168.1.100. Əgər sizdə neçədirsə o buradakı rəqəmləri Mişkan sol knopkasına 2 dəfə basırıq və bura yazır. Artıq mən yazmışam deyənə bir daha yenidən yazmayacağam. Bir dənə yaxşı-yaxşı oxuyum. 192.168.168.1.100. Və burada OK basırıq. Sonra buradan çıxmırıq. Ne yazırıq bura? Yeni bir Mişkan sağ knopkasını basırıq. Sazidayt. Parametr dvort 32 bit adlı burada bölməyə giririk. Novi parametr. Bura nə yazırıq? Ümumiyyətlə, bunları silirik buradakı sözləri. Yazırıq. TCP ek frequency. Yazdınız. Və bu cür belə bir şey siz ora öz kompüterinizdə bura yazmalısınız. Və Mişkan sol knopkasını 2 dəfə basırsınız. Burada 0 var. Bunu 0-a silib 1 yazırıq. OK-yə basırıq. Gördünüz? TCP ek frequency 1 mötərizəsində. Sonra burada işimiz bitmir və yuxarı qalxırıq. Burada sizində yenidən HK Local Machine Software daxil oluruq. Burada sonra axtarırıq Microsoft. Daxil olduq. Və burada yazırıq, tapırıq daha doğrusu MSMQ. Gördüyünüz kimi bu papkanı tapırıq burada. Bu papkanı biz burada tapandan sonra ümumiyyətlə sizdə burada parametrlər də ola bilər. Yəni ki, burada gördüyünüz kimi, baxın necə oxşarələr var. Burada iki dəfə basıb parametrlərə də girə bilərsiniz. Parametrlərdən sonra sağda bu cür
şey olabilir sizde. Yani onlar da yani böyle bir mənzərə karşınıza gelebilir. Ama mende olmadığından ümumiyyətlə kimdəsə mənimki kimi də olmadığı parametre yoxdursa ümumiyyətlə MSMQ bir dəfə sol knopkanı basırıq üzerine və buradaki sağ hissəyə indi sözler yazacağıq. Bir də nəzərinizdə satırım ki dostlar, əgər kimdəsə parametrlər, bayaq dediğim kimi parametrlər varsa burada ümumiyyətlə o mənə desin. Yəni ki mənə bildirsin kimdə parametrlər varsa. Burada ne inirik? Artıq mən yazmışam. Gəlin bunu silin. Burada bayaqki kimi yeni yer açırıq. Parametre the word 32 bit. Burada yazırıq. TCP no delay. Üzür yazırıq. Və mişkan sol knopkasıyla 2 dəfə basırıq. Burada 1 bayaqki kimi 1 yazırıq. Enter düyməsini basırıq. Və bununla da dostlar siz bu işi bitirdikdən sonra artıq siz bir dəqiqə. Artıq siz ümumiyyətlə online oyunlarda yəqin ki ən çoxunuz ümumiyyətlə Azərbaycanda ən çox online oyun yəqin Point Blank'lar. Yəni digər ümumiyyətlə bütün online oyunlarda siz artıq fərqi hiss eləyəcəksiniz. Səhv eləmirəmsə bu cür işdən sonra, yəni ki bu gördüyümüz işdən sonra biz internet sayəsində, yəni ki digər istifadəçilərdən 0,7 saniyə yoxsa 0,10 saniyə səhv eləmirəmsə irəli, yəni ki internetin sürəti ilə irəli düşürük. İzlədiyiniz üçün dostlar təşəkkürlər. Ümumiyyətlə ümid edirəm bu video sizin köməyinizə dəyər. Ümumiyyətlə mənə həqiqətən çox böyük kömək oldu bu videom. Yəni ki məsləhət görməsəydim sizə bunu paylaşmazdım. Yəni izlədiyiniz üçün təşəkkürlər dostlar. Əgər kim nəsə anlaşılmazlıq olsa aşağıda videonun altında Facebook səhifəmizə yaza bilərsiniz. Ümumiyyətlə kommentlərdə də fikirlərinizi bildirə bilərsiniz. Hər kəsə uğurlu günlər.